2023-cü ilin 12 dekabr tarixi Azərbaycan xalqının hüzünlü günlərindən biri olmuşdur. Ona görə ki, azadlıq, müstəqillik xoşbəxtliyini xalqına bəxş etmiş dahi bir insanı son mənzilə yola salmaq öz oğlunu sevən bir xalq üçün asan deyildi. Bugün Ulu Öndər Heydər Əliyevin vəfatından 16 il ötür. Ümumili lider Heydər Əliyevin anım günü münasibətilə Göygöl rayonunda Ulu Öndərin abidəsinin önündə ümumrayon tədbiri keçirilib. Anım mərasimində rayon sakinləri ümumili liderin abidəsi önünə təzə tər çiçəklər düzərək ehtiramlarını nümayiş etdirib, əziz xatirəsini hörmətlə anıblar. Mirqəmər Məsimova, İlham Məmmədov, Nazir Quliyev, Səs TV, Göygöl.